اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين Valla nətullahı alaa ədoyhim əzməin. Allah təbârəc və təâlanın bağışlayan və mərhəmân, adilə bu günki mübarək Ramazan ayının 6-cı günündə Quran-ı Kərimdən nazil olma tərtibiylə bəhsimiz olan el-Haqqa, həqiqətən, həqiqətən sabit olan heç bir şək şübhəsi olmayan Qiyamət surəsi haqqında bəhsərimiz davam edir. Və amma bugünkü günün duasında Allah təbāraka və təaliyə acizana şəkildə üst tutub əl qaldırıb ilahi öz minnət və qudratınla məni bu gün sənə qarşı törətdiyim günahlarıma görə, cinayətlərə görə tonlarla elədiyim günahlara görə rüsvay etmə. Məni bağışla. Məni qəzəb şallaqları ilə vurma. Bilirsiniz, Allahın şallağı insanın qulağının dibindən vurduğu o şallaq onun qəzəbidir və onun mübtəla etdiyi müsibətlər və giriftarçılıqlardır. Bəzən bu şallaqlar insanı ayıldır və ümiyyətlə bu insanı ayıldatmaqdan ötürdü. Bəzən insan o qədər tühyan edir, getdiyi yerdə Allah daşa əmr edir. Daş torpaq ilişir onun ayağına, kəlləsi isə dəyər yerə və başı qanıyır. Və yaxud da ki, müxtəlif hadisələrlə üzləşir və yaxud da ki, dağın başına çıxır, bir uca yerdən yerə düşür ölmür. Amma Allah Teala onu bir balaca sirkəlir ki, bən də sən Allahın qəzəbinə gətirmə özü, sən tövbə elə, sən özü şeytanların və şeytan sifətlərinin istər cinlilərdən olsun, istər insanlardan olsun, zalımların, fasiqlərin, qoluzorların, qulduruların, zülmçülərin, şarabxorların, qumarbazların sırasında qərar vermə çıx buların arasından. Əgər bu anda, bu dəqiqədə insan bu mübarək ayda özün tapa bilməyibsə və hələ də bu cür dəstə ilə özün ayrmır və ayırmaq fikri də yoxdur, deməli bu insan şübhəsiz Allahın qəzəbindədir və qəzəb şallağı bu insanın üzündən, gözündən dəyəcək. Ona görə də bu gün Bu duada buyurur: İlahi, və la təzdribni bi bisati ni'amik, ni'amikit, ni'amatik. İlahi, məni qəzəb şallağı ilə vurma. Və məni bu gün qəzəbinə tuş gələn günahlardan uzaqlaşdır. Nə ola ilahi birdən orucduqdur, mən gedəm Oruzlu ayında oruç tutmaq əvəzinə, namaz qılmaq əvəzinə, tövbə elmək əvəzinə özümü sənin bu tənha fürsəti ki, bu il boyu insana verilir, bu ayda nəfəssər ibadətdir və tövbələr şübhəsiz qəbuldur, əgər xalis tövbə olsa, birdən mən bunun yerinə gedib günahla məşğul olan və sənin qəzəbə gələnlərin sırasında qalar daram və Allah məni bu insanlardan, bu vəziyyətdən uzaqlaşdır. Ey arzu edənlərin son arzusu, ya muntəha rəğbətir rāqibîn. Allahdan bu duanın hamımız haqqında qəbul olmasına iltimas edirəm və bəhsimizin əvvəlində həmişə olduğu kimi bu gün orucu batil eliyən və orucun ümmiyyətlə hökmlərindən bir neçə məsələni onun məsələsindən izah eləyəy və Quran bəsimizə davam elətdirək. Qeyd olundu ki, oruc 9 şəraitdə batil olur. 9 vəziyyətdə insan oruç tutsa, onun orucu batildir. Gərək nə zür batil olub, bunu qəssən elib, ya bilməkdən elib, ya hər hansısa şərait çoxdur. Biz müxtəsər olaraq bir neçə dəqiqə müddətində şarah edəcəyik, qalan bəhsərlə də davam eləcəyik. Birinci məsələ ki orucu batil elir. Qeyd etdi ki yemək içməkdir. Orucdan şəxs bilərəkdən qəsdən bir şey yesə ya içsə orucu batildir. Fərqləmir bu yeməli içməli olan şeylər nə olsun. Yeməli olsun ya yeməli içməli olsun ya yeməli olmasın və içməli olmasın. Yenə qeyd edirəm ular torpaq yesin ya çörək yesin su içsin ya məsələn keçsin bir e, tutaq ki bir zibillikdən nə bilim bir çalanın birindən bir içməli su olmasın belə zəhərli su olsun belə bulaşıq su olsun fərq eləmir maye olsun yəni boğazından nə isə keçsə hulğumundan aşağı orucu batıldır kağız yesin başqa şey yesin çox olsun az olsun fərqləmir. Hətta o xırda bir şey ki, məsələn, e, kiçik dibinin dişinin dibində qalan çörək qırıntısı ki, axşamdan yeyib amma dişin sürtməyib, birdən o dişinin dibində qalması orucu batil eləmir. Amma o gəldi gündüz dişinin dibindən çıxdı, keçdi boğazına və boğazından da keçdi, qəsdən uddu bu orucu batildi. Və yaxud da ki Birdən ağzına su aldı. Gündüz ağza su almaq olar, qarğara eləmək olar, amma bu şərtlə ki, onun bir damcısı da gələrək boğazdan üstən aşağı keçməyə. Əgər bir damcı da olsa, görsə ki, boğazı rütubət oldu, artıq bir damcı keçdi boğazından və bu da bilirdi ki, əgər ağzına su alsa və gözləyə bilməsə boğazından keçəcək, orucu batildi. Gərək təzədən qəzasın. Oruclonan şəxs bu yemək məsələləri mühümdür. Yəni deyirəm, ehtiyat eləməli ki, dəqiqən qəssən bir şey yeməsin. Amma birdən yadından çıxdı ki, bu orucdur. Qəsdidə yoxdur. Adamdır, birdən düşünmür həmişə oruz olmasını yəbində saxlaya bilmir. Birdən yatdı, durdu, Fikirləşmədən durdu bir şeyi götürdü, yedi, içdi. Hər nə qədər istəyirsə, ta o yadına düşmeyənə qədər yesə, birdən yadına düşsə, gərək o yeməyindən əl çəkə, amma yediklərinə görə, içdiklərinə görə oruc batıl olmur. Çünki qəsd niyyəti yoxdur. Yəni səhvən, bilməməkdən, unutğalığın zindən birdən nəsə bir şey onun boğazına getsə, bunun orucu istər vacib oruclar olsun, istər müstəhəb oruclar olsun, bunun orucu batil deyil. Allah Taala bu qədər insana <coughs> görsən fürsət verir. <coughs> Amma bəzi məsələlər var. Məsələn, iynə vurmaqlıq qəssən əgər iynə vasitəsi ilə, sistem vasitəsi ilə bəzən insanın bədəninə bəzi şeylər ötürülür. Bunlar əgər Enerji verənsə insanı gücləndirmək vitamin hesab olunarsa bunlar e, oruca ehtiyatdır, orucu gərək e, oruç halında gərək bundan istifadə eləməsin. Ehtiyat budur ki bundan çəkinsin. Amma əzəliyə vurulan hər hansı bir e, bir hissələməy lidən ötürü o hansa bir müalicə üçün vurulan iynələrin Və ya yara üstünə qoyulan o dərmanların üstünlüyü yoxdur. Və bu cəhətdən heç fərqləmir hansı yara üçün olsun, hansı müalicə üçün olsun, insan eləyə bilər burda istifadə eləsə. İnsan əgər birdən süb azanına qədər yer, birdən ağzına bir tikə alanda birdən azan olur. Video baxdı görür ki, azan artıq olub ağzımda tikə var, qəflətən gözləmirmiş. Allah hər nə səhətdən ağzında olan tikəni yerə qaytarsın. Əgər o ağzında olanı udsa, oruz batıldır. Qaytarsa, çətinlik yoxdur. Və digər məsələlərdən biri də budur ki, başdan gələn o belqəm ki, ağız boşluğuna gəlir. Əgər ağız boşluğuna gəlsə, çətinlik yoxdur. Və yaxud da ki birbaşa beynin o boşluğundan, burun boşluğundan birbaşa siniyə getsə ki insan orada qüdrəti yoxdur, onu saxlamağa müşküli yoxdur, amma ağız boşluğuna gəlsə insan onu özü gözləmədən, yəni qəssən udsa, onun orucu batildir. Ehtiyat budur ki onu udmasın və çölə atsın. Amma ağza gələn Su, ağız suyu ümmiyyətlə orucu batil eləmir. İnsan üçün heç bir zərəri yoxdur, gərək orucun davam elətdirsin. Əgər insan belə bir halətdə olsa ki, təcili var, xəssədir, birdən halı pozulur ki, təcili buna dərman atmaq lazımdır, dərmanın gərək atsın. Dərmanı atsın, iynəsini vursun, hər bir şey, amma orucu batil edir. Orucu batil edir və təzədən sonra orucun, yəni mən oruç tutmuşam, birdən mənim halım pozuldu. Yox, elə qoy bu yolda ölüm, şəhid olacağam, belə şey yoxdur. Allah Taala xəstələrə ümmiyətli keçən bəsimizə qeyd etdik ki, oruç tutmağa icazə vermir. Və tamardan, damaqdan üzr istəyirəm, bırından gələn qan, əgər İnsanın ağız boşluğuna gedib oradan da qarnına getmirsə, bırnın qanaması orucu batil eləmir. Gərək ağzı da düşsə, ağız suyu ilə gərək çölə ata və yerində qalan o ağız suyu ki, çöl atılandan sonra artıq qanın işarəsi qalmır, o yerdə qalan su e, özü paç olur və orucu da batil eləmir. Amma hulqumuna getsə oruz batildi. Və amma Quran-ı Kərimdən bəhsimizin davamında Biz e, qiyamət və la haqqas kəlməsi ki sözü ki qiyamət mənasındadır. Təkidlə həq olan, sabit olan qiyamət gəldik suranın 13, 14, 15-ci ayələrin keçən bəhsimizdə oxuduq və amma təfsiri və şərhi qaldı. Allah təbariqa və təala qeyd etdi ki bu Haqqə surasında nisb bölüm vardı. O bölümlərdən biri də qiyamətin olacaq pərdələrindən, o hadisələrindən pərdələrim bəzən açır qırağa ki, insan bəndə yeyirsən, gəzirsən, hələ heç oruzu da hələ tutmursan, onu bil ki, gözü bu dünyaya yuman andan etibarən qiyamətin başlananda. Hələ o böyük qiyamət, kiçik qiyamət yenə təkrarlayiram. Hədisdə var: "İzamət el-insan qamət qiyamət". O. İnsan elə ki öldü, o ölümdə hər dəqiqə, hər saniyə, hər gün, hər gecə, hər saat insanın hulğumundan yapışa bilər. Allah təala müxtəlif Zahiri hadisələrdə məsələn biri təsadüf elir, dünyadan gedir. Amma batında onun əcəli qutarıb heç onu özünə demirlər, xəbər də vermirlər ki. Bəli, çox təsadüf insanlar yıxılır, uzanır, xəstələnir. Yavaş-yavaş, yavaş-yavaş və artıq həkimlər də deyir ki, ha hə, bu getdi, bu da başa düşür ki də yavaş-yavaş getdi. Bir fürsət tapır ki, tövbə eləyə, vəsiyyət eləyə, yığdığın Bəlkə də ağıl başına gəlsə Allah yolunda bir xərcliyə, bir torpaqdan, zaddan, məsciddən zaddan tikə əhl-i beytə bir xeyma alıb, yer tikə bir kirəsində zadında bir iş görəkib özünə bir çara qıra. O da bəzən insanlara qismət olmur. Çünki şeytan insanı o immandan, Allah məhəbbətindən, Allah eşqindən, orucdan, namazdan bu cür şeylərdən ayrılandan sonra o insan artıq ölüm anında Heç vaxt belə bir qüdrət tapa bilmir ki, hətta kəlmə-i şahadətini də desin. Şeytanın min oyunu var. İnsan əgər adı vaxtında Allahla eşqin, məhəbbətin möhkəmlədə bilməsə, ölən anda, yəni can çıxmamışdan qabaq bəzən deyirlər, onu özü bilir, bir də Allah bilir, kəlmə-i şahadətin dilinə gətirə bilmir. Dili qıfıllanır. Şeytan onun o ürək bayğıdığı o əşyalarla, o insanlarla onu elə alladır ki, o dilinə la ilaha illallah gətirə bilmir. Allah kəlməsini də gətirə bilmir. Niyə görə? Çün bu cürdən axşama kimi günahdı idi, bu müsibətdi idi, bu günahdan çıxa bilmirdi, şarabdan ayrıla bilmirdi, qumardan ayrıla bilmirdi. İndi də bu cürdə elə ölün halında Hansı əqidədə, hansı hətta fikirdədirsə, hətta onun nə əqidəsi dəyişəcək öləndən sonra, nə də fikri dəyişəcək. Həmin fikri, həmin əql nə qədər siyazətçi tövbə eləsə göz yumulandan sonra imkan yoxdur. Nə qədər fikirləşəcək ki, bu ölən anda fikri, zikri bunun günah deyildi, öləndən sonra da həmin fikr, fikirdə onun Zehnində, onun ruhunda, onun ağılı ki, ölmür, onda da qalır. Bu müsibətdir. Ona görə Allah təbarək və təala təkid elir, and içir ki, ölümdən qabal özünüzü paçlaşdırın, nicat verin özünüzə. Ölən and ilə həmin xasiyyətə də gələsiz. İndi vay o gündən ki, birin gələ Əzrail qarnın tuluğunda şərab olan halda boynundan tuta bu bütün əbədi həyatında şarabxor kimi gələcək. Yəni onun ruhu şarab içən, necə şarab içəndən sonra ağl başdan çıxır, elə ölən kimi də, qəbrə də qoyulanda, qəbirdən duranda da hamısında bu üzürsüz yram ilə piyan halında gələcək, məst halında gələcək. Bu ailməyəc o halətdən. Niyə görə? Çün bu öləndə də o cürdə qalacaq. Artıq imkan yoxdur bunun dəyişməsinə. Bax, bu məsələlərə biz diqqət eləyəndə qiyamət haqqında biz bu dəhşətləri, vəhşətləri oxuyanda gərək özümüzə gələ, gələ bir fikirləşək, bir ağlımızdan Allahın bizə verdiyi ağıl nemətindən istifadə eləyək. Bu hansı adi biz qərar tutmuşuq. Bizim başımıza 5 dəqiqədən sonra ala dünyadan getdik. Bəziləri deyir, əşi ölümdür də, özlərin verirlər lapçağın qabağına, lap güllərini elə bilirlər ki, bu öldü day her şey kutar data elvida hayır elvida olsaydı yarıydı. taze ölenden sonra insan dirilir hakikatin ne olmasın başa düşür hadisse var bu arada o kadar hadisler var ki insan ölenden sonra esil varlığın ne olmasın bilir ve yaşayır ve ebedi yaşayır ama sonradan Allah təbari cəhətlə ona təzə bir bədən verir torpaqdan və onu əbədi də saxlayır. İndi xoşa onların halına ki, bu aydan istifadə eləyə, bu dəqiqələrdən istifadə eləyə, bu tövbə ayından istifadə eləyə, bağışlanmaq ayından istifadə eləyə, özün Allahın qəzəbindən çəkə, kənara gələ Allahın bəyənilmiş sevimli bəndələrindən, salih bəndələrindən ola. Amma bu olmasa Müsibət, dəhşət, vəhfət indi biz bu ayəti oxuyacağıq. Növbəti ayələrdə Allah təbərək və təala qayıdır qiyamətin baş verməsinə və zahiri təfsirçilər bu əzəmətli bir vaqəətil vaqiə, bir əzəmətli vaqiə ki, hadisə baş verir. Bu dağlar, daşlar dəyr bir-birinə, yer, göy parça-parça olur. Bu artıq və şeypur çalınır, sur çalınır. Bu ikinci sura deyilir. İkinci şeypurdur. Çün Qurani-Kərim ayələrində bu şeypur məsələsi sur çalınacaq, şeypur çalınacaq bir 10-a yaxın işarə olunur. Bir dəfə sur çalınacaq, hamı məhv olub gələcək, hamı öləcək. Heç kəs sağ qalmayacaq. Hamı bir anda dünyasını dəyişəcək. Bu İmam zaman gələndən sonradır qiyamətin başlanğıcıdır. Bir dənədə şey pur çalınacaq, sur çalınacaq ki, indiki mənanadadır. Ki, indi onu oxuyuruq, görək hansı hadisələr, yəni qiyamətin bərpa olunmasında insanlar ki, əvvəl insanlar, cinlər, hər şey yerdə canın tapşırdı və mələk də, Əzrail də özü öld -öz canın artıq tapşırdı. İndi Allah təbərək və təala ikinci bir dəhşətlə, vəhşətlə, ikinci bir gurultu ilə, şeypurun səsi ilə, ala bu şeypur da bir mənəvi bir məcazi mənadadır və yəllar bu şeypur bu adətən bıynıza deyirlər. Bu lüğətdə, ərəb lüğətində heyvanın bıynızına deyirlər bir əyri bıynızına döyüşdə, zatda da döyüş başlayanda görürsən, şeypur çalınır, bəli, döyüş başlayanda bir ə bir işarədir, rəmzidir və illa məcazdır. Və illa şeyprə et yaz yoxdur. Yəni şey buradan çıxan o dəhşətli, vəhşətlə səs o qədər güclü olacaq, o qədər belə əzizi olacaq, o qədər gürültülü, vəhşətlə olacaq ki, yer göy bu Allah təbarişə ota alın dediyi kimi məhv nabud olacaq. Bütün varlıq aləmi deyəcək bir-birinə. İndi oxuyaq on. Ayələr üzərində bir-bir xırdalıqlarına güc çatən qədər gedəyən buyurur Əuzu billahi minəşşeytanirracim 13 14 15-ci ayədə buyurur Fa izan nufiha fi sur nefhatu wahida və humiletil arzu vel cibalu fadukkati dakkatan dəqqətə wahida Feyom izen zaqa'atil vaqi'ah. Bəli, buyurur 13-cü ayədə elə ki sura şeypura bir dəfə üflərlər. Sura neçə dəfə üflərlər? 1-ci üfürməyə var, 2-ci üfürməyə var. Zahirən bu 2-ci üfürməyədir ki, artıq qiyamətin bərpası halatı gəlir və sonrakı ayələrdə də axırda Ayə var ki, neçəncə ayədə indi gələcəkdə oxuyacağıq və insanlar gəlirlər artıq sorğu-suala. Hesab kitab başlayır. Yəni hesab kitab başlamazdan əvvəl bu hadisələr, bu dəhşətli, vəhşətli yer, göy, alam dəyər bir-birinə və elə o taym bir-birinə dəyən bir halətdə də zahiri ayədən belə çıxır ki, insanlar da yerdən çıxırlar, torpaqdan baş qaldırırlar, cavan Allah möminlər sevinə-sevinə, amma zalimlər, fasiklər, cinayətçilər musibət çərsində ən başucasısı budur ki, ayə var Quran-Kərimdə Fironlar, zalimlər, Yəzidlər və onların qolçomaqları, diktatorlar, zülmçülər içki xalqa zülm eləyiblər və onların haqqın yeməyi ilə məşğuldudlar, onlar atəşin içində çıxırlar. Onların üzü, gözü yana-yana çıxırlar yerdən. Bu özü bir bəhsdir ki, yerdən insan torpaqdan çıxarılanda nəcür çıxarılacaqlar? O daha müsibətdir. Hələ bizim onunla işimiz yoxdur. Sonrakı bəhslərdə buna varar o buyurur ki, bəli, sur üfürlər varlıq alamının nizamının pozulması üçün bir müqəddəmədir, xəbərdarlıqdır. Yəni elə bir dəhşətli, vəhşətli şeypul səsi gələr ki, bütün varlıq aləmi bir-birinə dəyər. Bir dəfə üflər, yəni o ikinci dəfə də üfləndə bircə dəfə yenə ikinci dəfə bir şey buradan səs gələr. Nəfxatun vahide. Və humilatil arzu vel cibalu satukkatan takkatan vahide. İndi bu yerlə göyün vəziyyətini Yerin üzrə səyrən və yerdə olan dağların vəziyyətini hələ Allah təbarkə və təala bəs bilir ki, nə olacaq. Və yer kürəsi öz oxunun ətrafından çıxar və dağlar yerdən ayrılar. Təsəvvürlə yerlə belə öz oxu o qədər sərkələnir ki, elə bir günə düşür ki, yəni öz məhvərindən çıxar. Yer öz məhvərindən bu anda bircə an çıxsa, yer top kimi Heç bir sakitliyi olmadan bütün üstündə olanları məhvob edir. Yəni bilinməz hara gedər, nə təhr olar. Dağlar qopar yerdən. Dağlar yerin mismarıdır. Bəzi ayələrdə var ki, dağları Allah yerə elə möhkəm vurub ki, yerin müvazinətini saxlasın. Bax bu günü, qiyamətin günündəki insanlar dirilməlidir. Bunu o dağlar da qopar yerdən qopardırılar və uzaqlaşdırlar yerdən dağ qalxır yerdən ayrılır qopur və sonra hər kəsi bir-birinə dəyir və duq fa duqqatan duqqadan dəqqə bu ayələrin mənasında özünün məxsus mənaları var ki ayə niyə görə məhz dəqqə sözündən ərəb dilində istifadə edilir. Yəni bir şeyin xırdalan, parça-parça olmasına və bir-birinə vurulub xırdalanmasına deyirlər dəqqətən dəqqə. Bir-birinə vurdum, 2 dənə məsələn torpağı vurdum, bir-birinə parça-parça, tişək-tişək oldu. Ona deyirlər dəqqə. Hələ Allah təbarək və təala 14-cü ayədə qiyamətin o yer üzərində olan qismətini deyir, hələ başqa qismətləri də var. Deyəcək, göyə nə görə düşdü, alam, planetlər nə görə düşdü. Hələ bu yer ki, biz ona yaxınıq, biz artıq qiyamətdən qabaq birinci şey burda hamı məhv olub, dünyadan gedib, heç kim qalmayıb, heç nə qalmayıb. Bu qalıb torpaq, bir də bunun dağlarıdır. Da. Allah istəyir bu torpağı da, dağı da bir-birinə vursun, o xalasın və bir yer düzətsin. Başqa bir aləmdə var, başqa bir ayədə var ki, Allah təbarək və təala yeri dümdüz elir və dartır, ennədir, uzunadır və behiş yaradır. Ağləmi kainatı təzədən qurur. Bütün aləmi kainatın nizami, düzülüşü, nizamı, sistemi də hər bir-birinə təzədən qurulur. Bu sonrakı ayələrdə işarə olunacaq. 14-cü ayının sonunda buyurur ki, hər kəsi bir zərbə ilə, dəqiqətən dəqqa, yəni bir zərbə, bir zərbə ilə vurulur bir-birinə Allahın qüdrətindən əmri ilə və bir-birinə çırpılaraq məhv olubudulur. Oxalanır yerlə, dağ, dağlar bir-birinə dəyir, oxlanır və 15-ci ayədə buyurur ki fəyyalna izin. Bəs bir fasilədən sonra fə hərfi əlbəttə bularımızın mərhələ-mərhələdir. Məsələn, buyurur ki və hum latil arzu vəl cibal dağla dağlarla yerlər ayrılır bir-birinə bir-birindən qoparılır. Fə dəqiqətən fə burada bir fəy ərəb ədəbiyyatına görə fə burada bir fasilədir. Yəni əvvəl bu olur, mərhələdə dağlar bir-birinə dəyir, çırpılır. İndi ondan sonra nəsə bir hadisələr olur, dağlar düzlənir, başqa ayələrdə də dəqiqliklə burada hər şey qeyd olunmur, burada ümumi o dəhşəti, vəhşəti Allah təbarək və təala istəyir ki, bəşərə çatdırsın, sənə mənə çatdırsın ki, bu hadisələr baş verəcək. İndi sən inanırsan, inan, inanmırsan o cəhənnəmin o odun ocağı, atəşi o da sən Ağıl olan insan indi bu dəqiqəyə görə bunu eşidən kimi gedə dəstəmazı zada ala və tövbə ilə məşgul ola. Allahdan bağışlanmağın diləyə sonradan fürsət olmayacaq. Fəyəlma izim vəqəətül vaqiyə. Bəli, bundan sonra artıq bu gün o 15-ci ayda vurur ki, beləliklə məhz o gün ki, bu hadisələr oldu, qiyamət qopar. Qiyamət qopanda nə olacaq? Qiyamət qopanda artıq insanların yerdən Allahın əmri ilə təzədən dirilməsi və insanların hansı hər öz formasında, hərə öz şəklində, hərə öz zahirində ki, buna da hətta işarə var, insanların batini açılacaq. Batinində olan fikirlər də onun yanında gələcək. Məsələn mən bunu deyirəm ha, məsələn təsəvvür ilə bir insanın batinində canavar xisləti var. Ancaq insanları zülmünlə, zülmçarlığınla, diktatorluqla məşğuldur. Bunun batinində olan o hər nəy varsa, bunun üzündə izhar olunacaq. Məsələn başı olacaq canavar sifətində. Əlləri olacaq məsələn ilan sifətində bu adam formasında gəlməyəcək. Bu baxırda biz təcəssümü əmal, əməllərin təcəssümü gələcək. Yəni hərənin əməli onun yanında ya onun özündə əks olunacaq. İndi hər kəsə ehtimal var. Bir ehtimal budur ki, məsələn bunun yanında canavar da gələcək, şiir də gələcək, pələng də gələcək, nə bilim ilan da gələcək, donuz da gələcək. Bu birrəşəyimlə hamısını bəyrində bu nəməllərin təcəssümü olunacaq, cisim şəklində düşəcək bu insanın əməlləri. Ona görə deyirlər ki, bəzən insanın yanında bir əqrəblər, bir əjdaha sifətli o günahına uyğun o vəhşi sifətlər heyvani, fakt vəhşi şəklində onun bəyrinə olacaq deyəcəklər indi otur bunlarla bir yerdə. Bu heyvanlar da düşəcək onun üstünə. İlan, əqrəb, nabiləm müsibət bunu əziyyət eləyəcəklər məsəl ilamunu vuracaq bu ağrını hiss eləyəcək amma ölməyəcək belə adədə öldüm deyə deyə qalacaq əqrəmunu vuracaq ayələ bu hədislərdə var bunu atacaqlar cəhənnəmin atəşinə amma bu yanmayacaq bu yanacaq amma ölməyəcək la yamutu fiha və la yahya sözün qısası bütün əzab əziyyətləri əgər bu gün tövbə etməsə, əgər bu gün dəstəmaz alıb Allahdan bağışlanmaq diləməsə, Allahın o 6-cı günün duasında oxuduq qəzəbindən kənara çıxmasa, bütün zalımlar, bütün diktatorlar, bütün fasiqilər ki, bu cəmiyyəti bu günlər gəlib aparıblar, salırlar öz imperialist o diktator, sionizm, şeytanpərəst İsrail və Avropa və Amerika kimi şeytan pərəstlərinin sözüylə bu günlər xalqı gəlib şeytan bir torbası düzəldib. Onu şeytanın qarnında qərar verirlər. O danışanlar, o təbliğ edənlər, onların lökərləri, onların özü, onların harınlamış qolçomaqlarının hamısı bu dəhşəti, vəhşəti görəcəklər. Məgər incə bu gündən tövbə eləyələr deyərlər Allah. Daş düşsün mənim başıma. Mən gör gedib kimin hansısa bir bitkə haram tişədən qazandığı puluna görə mən haqqı danıram. Mən haqq qaşıqlarının müqabilində dayanmışam. Mən İmam Zamanın aşıqi olan bir məmləcətin əleyhinə danışıram. Mən müştehidin əleyhinə danışıram. Mən nə bəd baxam ki, İmam zamanın bayrağını əlində tutan vilayəti fəqihin əleyhinə danışıram və mənim əlimə silah veriblər, məni göndərirlər, onlarla vuruşmağa. Mən elə bil İmam zamanla döyüşürəm. İmam Hüseyn əleyhissəlamə qılınç sallam, Allah'a qılınç sallam, peyğəmbərlərə qılınç sallam. Bunların hamısı bir mənadadır. Ola indi vilayəti fəqihin qoşunun qabağında təbliğ eləyirsən, onları pis edirsən, onlara qılınç sallırsan, onlara libas geyib Onların qabanı səhər göndəriblər. Yezid də məlüünlər də o vaxtı namaz qılan, adı Şiə olanların cibinə daş doldurdular, düyə-düyə göndərdilər qabağa ki, "Get Hüseyni baltalı. Get Hüseyni dişkədikə doğra. Get İmam Hüseyn əleyhissəlamın balalarını doğra." Bax, eyni bu günləri əgər biz torpağımızın alınması öz yerində, amma elən bir oyuna girmişik ki, o oyunda bizim müqabilimizdə vilayət-i fəqihin İmam zamanının qoşunları mən deyirəm. Məsələn mən ad çəkmirəm hansı ölkədir. Bügünlər hansı ölkədənsə aslı olmayaraq vilayət, müştehid orduda əgər hakimiyyətə gəlibsə, o İmam zamanının qoşunudur. O Allahın məxsus bəndələridir. Xoşbəxt insandılar. Cənnətdə yaşayırlar. Ac da qalsalar, zəhmət də çəksələr, acından da ölsələr amma dünyanın behişli onlardadır. Çün onlar Ot şirkinliyin içindən çıxmaq üçün şəhid veriblər, mübarizə aparıblar. İmperialistləri qucub çıxarddılar. Zalim diktatorların yaxasından tutub rəhmətli İmam Xumeini, Ayətullah çırpıb yerə o indiki diktatorları qucub çıxarddılar. Ona görə də bütün dünya oxların, nizələrin ona tərəf, o zalım hakimiyyətlər, Qərb, Siyonizm buн dağılmaqda olan Allah inşallah tezliklə dağılsın. Artıq dağılmaqda olan İsrail və onun nöçərləri Amerika olaraq qarşı ox atırlar, nizə atırlar, daş atırlar. Hər nə gücləri varsa toplayıblar. Ya sən, mən Əhləbeyt aşığı, ləbbeyk olsun deyən aya bizə yaraşar heç utanıb biz xəcəlat çəkmək yaxşı şey de ki biz gələk alimlərimizin dinimizin, əqidəmizin o ən yüksək mərtəbəsi olan bir mərkəzə qarşı evladlarımızı göndərək və onların Yezdin əmri ilə cimbizə daş dolduroq. Bəli, gedəyin Xocalını alağın, gedəyin zalimləri torpaqlarımızdan qoruyaq. Çoxdan alınmalı idi. Gedəyin falan nə qədər ki bizin elə hamı tanıyır ki, əvvəldən elə buyuqdur, bundan kənara ayağımı qoyum başqa yerə kənara bu olmaz qəti olmaz. Özü də burada hiyləgərlik planı var. Hiyləgərcəsinə o hiyləgərcəsinə insanları, hiyləgar insanlar bu günlər çıxardıblar. Baxmayın. Ümmətlər radionu, televizoru söndürün. Bu günlər Azərbaycanda bütün xəbər kanallarını söndürün, gedin belə başqa-başqa ölkələrin xəbərlərindən alın xəbəri. Bəlkə onların xəbərlərinin içində düz xəbər olar. Amma bütünlər ölkə tam konsulager olub zindan olub xəbər nöqteyi nəzərindən. Hələ o əsl ki özü zindandır. Ömünlər haqq aşıqları ki naqdan gedib zindana tuşublar, atıblar içəri. Amma informasiya nöqteyi nəzərindən elə bir zindandır ki, dünyada belə bir zindan yoxdur. Buna da mən təbir eləyirəm, yəni milləti Əhlbey taşıqların şeytanın qarnına taxıblar. İndi Boğazdan balaca yavaş-yavaş nəfəs alır, balaca nəfəs yeri var. İnşallah özü də Allahın izni ilə nicat tapılacaq. Allahın köməyi gələcək, fəqət müqavimət, mübarizə aparmaq lazımdır. Fikirdə, zehində, ağılda və lazım olsa da əməldə. Bəs 15-ci ayədə buyurur ki, beləliklə bu hadisələrdən sonra qiyamət qopaq. Bəli, qiyamət qopdu və Allah yer üzün dağları, daşları bir-birinə vurdu, düzəltdi Allahın qudratı ilə. Və həmin anda da artıq qiyamət copur və indi yerdən keçir Allah təbarək olsun otaqlar göylərin vəziyyətini əzirdi. 16-cı ayədə göy hansı vəziyyətdə olacaq? Ki bu göy bizim birinci qatımızdır. Göyün 7 qatı var. Mən bir-bir ayələri oxuyaq, çünki nə qədər vaxtımız var. Çox qabağa qaçmıyaq. Yəni bir-bir kəlmələrin üzərində nə qədər biz e, maneuverlə sövhət və araşdırmalar aparsaq, o qədər o kiyamətin dəhşəti, vəhşəti və səhnəsi balaca canlandıra bilərik. Biz hələ hətta bunun mənasını da başa düşmürük. Yəni təsəvvür eləyə bilmirik bu günləri. 5 dərəcə, 6 dərəcə zəlzələdə görsən, diqqət eləyin o səhnələr ki, çəkilib təzə baş vermiş O qardaş müsəlman ölkədə olan o dəhşətlər, vəhşətlər insan qorxusundan sarsın dur. Hələ 7 dərəcədə, 7-8-də bina qalxıb güyə, nə dağ qalxıb dəyib bir-birinə. Qorxusundan çöldə də dayana bilmir, dəhşətə, vəhşətə gəlib. Həmin zəzəlanın 100 dəfə artıqlaması ilə yer parça-parça, dağlar bir-birinə. İndi keçirik güyə Göy haqqında nə buyurur? Həmin günlərdə və qiyamətin insanların diriləcəyi o ikinci şeypur çalanda dəhşət və vahşətdə buyurur ki, Auzubillahi minəşşeytanirracim, wanşakkatis-samaa fa hiya yawma izin zaahiya. Dikatel 16-cı ayədə nə buyurur? Göylərə xitab edir. Və göy və göy səma göydür, səmavət göylərdir. Bəli. Hələ göy deyəndə yəni bütün göy. Mütləq. Və səma əliflan var. Yəni nə qədər göy var, nə qədər ki bu aləmdə biz göy nə deyirü göy nə fəza, yəni boşluq. Bu aləm, kainat ilə hamısı göylərdir. Yəni 7 qat göylər. Biz onu özümüz üçün təbəqələşdirmişük. Allah təbari keşə tələdə varlıq aləmindən söhbətdir və varlıq aləmi olan göy yarılar, parça-parça olar və o gün onun nizamı süs düşüb darmadağın olar. Diqqətli olun. Sayyuma izin vənşəkkətə səma fehiyya yuma izin vahiyə. Əvvəl göy o qədər Artıq sirkələnər öz məhvərindən çıxar bu aləmi kainatda. İndi 7 qat göyün hamsından söhbət gedir. Çün bütün varlıq aləminin sistemi dəyişir. Təzə bir nizam qurulur. Əbədi həyat var. Bu əbədi həyatda kim zirə idi, indi zirə idi. Onu görən, onu sonra durub qiyamətdə başına vurmağın heç bir faydası yoxdur. İndi ağlıbızı başımıza yığmalıyıq və bunu da Məhz Allah təbarak və teala ona görə indi bizə Qurani-Kərimi də orucluq ayında, mübarək Ramazan ayında nazil edir ki, mən də ailə, mən də asbu Qurandan oxu. Mən də bu dünyanın ailə, uşaq səni giriftarçılığa salıb imanı əbədi həyatı yəzən almasın. Özüyü də ailəyü də uşağüyu da Allah eşqi ilə böyüdür ibadat, itaat, malın, canın, nə lazımdırsa Allah yolunda Allahın malından en fiqu min marzaqnakum. Hər nəyimiz var Allahındır. Allah burcu mən sizə verdiyimdən, ruzidən gedin 10 sot, 15 sot torpaq alın məsələn. Flan yerdə məscid düşün, ehlibeyt düşün. Mənim sizə verdiyim maldan. Amma insanlar Allahın verdiyi mala nə tər yapışıblarsa əter ona özlərin belə klileyiblərsə nəinki o maldır Allahındır. Allahın özünü nə yaddan çıxardım ki bu Allahın malıdır. Bu müsibətdir, bu dəhşətdir. Bəs göylər 16-cı ayə və göy yarılar, bütün göy aləmi yarılar və o gün onun nizamı süsstəşər, zəifləb zayif düşüb feyəlmə izim vahiyə yani zəif düşüb və şaqqat şaqqa şaqq olarlar parça parça olarlar darmadağın olarlar görsən bir daşı çırparsan yerə parça parça şaqqa şaqq olar şiq şakkul kəmr yani ay parçalandı iqtər əbəllin nasil hesab və şakkal kəmr belə bir səf elimirsə belə bir ayə var ayın parçalanması yer göy göylər bucır parçalanacaq. İndi sonra nə olacaq bu mərhələdə? Alam azem dediyi bir yerə vel məlaku 17-ci ayədə buyurur ki, sonuncu bəhsimiz, bəhsimizin sonu və inşallah gələm bəhslərdə davam elətdirərik. Vel məlaku ala erzaıha və yəhmilu arshur rabbik fawqahum yawma idzin thamaniyah bu çox dərin mənalı bir yenə də hadisiyə işarə verir ki bu halətdəki qiyamət qurulur bir dəstə mələklər bir dəstə vəlmələk cöylərin ətrafında yəni bu qiyamətçi bu aləmi varlığın ətrafındakı təzədən bir varlıq aləmi yaranıb artıq Allah vurur bir-birinə və təzə bir aləm yaranır, təzə bir nizam yaranır, bir-birinə dəyməli bu deyil ki, tay aləm ağam dəydi bir-birinə, hər yer xarabalıq qaldı. Xeyr Bu alam ojamın bir-birinə dəyməsi müqəddəmədir əbədi aləmin gözəl bir əbədi bir nizam hüquq sistemi ilə qurulmasıdır. Orda günəş yoxdur. Günəş nədir? Günəş möminin qıldığı, ələ gətirdiyi bu dünyadan apardığı savabın nurudur. Nuruhum yasə baina əydihim Heç kimin nurundan heç kimə verilməyəcək. Bir nəfər möminin o günəşi özü olacaq, onun əməlləri olacaq, onun üzərində olacaq. Elə bir günəş əvəsinə mən belə təsəvvür eləyirəm də Quran ayəsinin özümün məsələn başa düşdüyüm budur ki, insanın özündən nur gələcək, özündən günəş şığı olacaq. Yəni bir mömin öz O qədər ki, kıyametdə ona yer kürəsi böyündə məsələn bir yer veriləcək. Aməllərinə görə əhl-i beytə 5 sot, 10 sot burda qarnından kəsib oğlanı verəndən sonra ona elə bir məqam veriləcək ki, o özündən Allah ona bir nur verəcək ki, o nur günəş kimi bütün özünün ətrafını tutan qədər nuranlaşdıracaq. Yəni möminlərin nuru özü bir aləmdir. Qiyamətdə öz aləmləri nuranlaşdıracaq, bu günəşdən də yaxşı, həm nur verəcək, həm enerji verəcək. Diqqətli olun. Diqqətli olun, bu çox incə və mühüm bir məsələdir. Mən bu mötərizə içərisində buna işarə elədim ki, burada buyurur ki, bu aləm ki bucür vücuda gəlir və digər göy parça-parça olur, bunlar Təzədən vücuda gələndə Allahın ərşin yehmilu və mələkələr gəlirlər. Mələkələr gəlirlər. Bu alam-i varlıqda göydə düzülürlər. Niyə görə gəlirlər? Allahın bu hökmən qiyamət günündə icra eləməyi. Vel məlaku əl-ərca'iha Diqqətli olun. Mələklər göyün ətrafında nəzarətçi olurlar. Yəni Allah təala mələkləri birinci dirildir, belə başa düşülür ki, ayədən. Ki başlayarlar, bütün mələklər insan ölənd kimi mələkləri görəcək. Ölən kimi bəziləri ölməmişdən mələkəni görür. Hansı formada da gözəl məxluqlardılar. Amma buyurun ki bu anda bu qiyamətin əvvəl ki bərpa olunur. Əvvəl mələklər gəlirlər. Vəl mələku yenə əl-ərzaiha, onlar artıq gəlib düzülürlər. Onlar gəlirlər göyün ətrafında nəzarətçi olurlar. Diqqət eləyirlər. Ki ayənin ardı çox mühümdür ki, yehmil və yehmilu ərşur-rəbb bikä fovqahum və o mələiklərdən də hündürdə onların onlardan da yüksək bir məqamda sənin Rəbbinin ərşini o gün 8 nəfər ya 8 dəstə öz başları üstündə yaxud səmadakıların başları üstündə tutarlar ala fovqahum ya o mələkiyə qayıdır ya özlərinə qayıdır. Burda tərcümədə və təfsirdə iki məna var. Ya öz Allahın ərşi əlasın, hala ərş əla nədir? Bu da özü bir bəhsdir ki, vaxtımız çatmır, amma ayanın mənası budur ki, 8 8 məxsus 8 məxsus mələkə Ya bəzilər deyirlər ki, səkkiz məxsus dəstə və yaxud da ki, İmam Sadiq aləysselamdan hədis var ki, səkkiz nəfər Allahın ərşi ələsın. Allahın ərşi burada kürsüzat deyil. Allahın ərşi yana Allahın o bəndələrə verdiyi ilmi, ilahi ilmi. Məqsəd ərşdənə ilmdir o elmi 8 nəfər mələklərdən də üstün bir məqamda götürüb gətirirlər qiyamət səhrasına. Bütün dünyada olan hadisələr bunlar bir şahid kimi. Onlar kimdir? Onların adları da gəlib ki, həzrəti Nuh peyğəmbər, İbrahim, Musa, İsa peyğəmbər və sonuncu peyğəmbər həzrəti Məhəmməd sallallahu əleyhi və səlləm, ondan sonra həzrəti Əli, Həsən, Hüseyn aleyhim salam. Hələ bir təfsir İmam Sadiq əleyhissalamdə, başqa təfsirlər də var, amma biz bu qədər kifayətlənirik. Allah təbarak və qutalıy an veririk izzət və cəlalı xatirinə. Bizi bu dəhşətli, vəhşətli səhnələr ki, Allah bax bu göndərdiyi mübarək Ramazan ayında bu Quranla bizə ayıldımaqdan ötürü bizə bu Quranı göndərib və bu səhnələri biz görəcük. Allah bizi bu səhnələrdə Bir ləhsə də olsun bax bu peyğəmbərlərdən sonuncu peyğəmbəri Muhammed sallallahu əleyhi və səlləm əmirəl-müminəlil-islam Fatime Zehra salamullah əleyha İmam Həsən, Hüseyn və Əhləbeyt və İmam Zamanın Aşuranın çarvandan kənarda qalar verməsin tərfətə eynin əbədən bir ləhsə də. Çünki insan bir ləhsə ayağı ilişə, dağın başından yıxılsa, o biləhsə kifayət ki, insanın bütün hər nəy var əlindən getsin. السلام عليكم ورحمه الله وبركاته